Keçən minillik boyunca müsəlmanlar qorxu ilə bu tağutun zuhurunu gözləyiblər. Adından da göründüyü kimi Süfyani Muhammed sallallahu aleyhi ve alihi ve sellemin en katı düşmənlərindən biri olan Ebu Süfyanın neslindendir. Süfyani hakkında olan ekser hadisler onun merhametsizliğinden ve qəddarlığından danışır. Lakin bu hadislerden bazıları ziddiyet taşıyır. O Ebu Süfyanın neslindən olacak. Ərəb dünyasında güç sahibi olacak. Lakin bu hadiste təsvir edilen şəxs qərbdən olan birinə bənzəyir. İmam Cəfəri Sadiq əleyhissalam buyurur, Süfyanını görsəniz, ən qorxunç birini görmüşsünüz deməkdir. O, qırmızı, sarışın və göydür. Kemalüddin və Təmamun Nimə, 2-ci cild, bölüm 37. Hazreti Muhammed aleyhisselam buyurur, Süfyani Rum diyarından çıxacaq, Hristiyanlığı qəbul edəcək, boynundan xaç asacaq. Bişarətül İslam kitabı, səhifə 161. 1000 il bundan əvvəl bu kehanet deyiləndə belə bir xarakteri təsəvvür etmək bəlkə də ağlasığmaz olardı. Halbuki bugün bu təsvirlərin işarə etdiyi şəxs yetərincə aşikardır. Bütün ərəb dünyasında bu təsvirlər heç kimə uymur, bir nəfərdən başqa. İordaniya kralı 2. Abdullah. Yanvar 1962-ci ildə Amman şəhərində doğulmuş Abdullah, kiçik yaşlarından qərbdə böyümüş və təhsilini orada almışdır. O, ingilis dilini ərəbcədən daha mükəmməl bilir. Faktik olaraq, onun anası İordaniyalı deyil, ingilis idi. I tripped, and the ball came out again, by mistake, from my face. Maybe lost the tooth, don't you? Maybe I lost my hair. And the black hair? It always comes back with the black hair. It always comes back with the black hair. Don't say that, Daddy. Sasha, yeah. It's time for Abdullah orta məktəbdən sonra öz təhsilini Birləşmiş Krallığın və Amerikanın nüfuzlu institutlarında almışdır. Yeniyetmə bir gənc olaraq o, Washington'un Georgetown Universitetində beynəlxalq münasibətlər üzrə təhsil almışdır. Unutmayın ki, Süfyani Rum diyarından xristiyanlaşmış olaraq ortaya çıxacaq. Və Georgetown Amerika'da katolik ve yezuit dinlerine bağlı olan en qədim ali təhsil ocağıdır. Süfyaninin nişanelerinden biri onun hərbi şücaətidir. O, olduğu bölgədə qəddar hərbi yürüşlər keçirəcək. Və məlumdur ki, Kral Abdullah'ın geniş hərbi keçmişi və döyüş sənətinə bağlılığı var. Amerikanın Sandhurst şəhərində Royal Hərbi Akademiyasında hərbi məşqlər görmüş Abdullah, kraliyyət taxtına oturmazdan əvvəl 35 il xüsusi təyinatlar dəstəsində xidmət etmişdir. Son illərdə internetdə ona savaşçı kral adını qoyurlar. Və virus kimi yayılmış tam hərbi qiyafələri ona daha da çox heyranlıq qazandırıb. Süfyani də eynilə Məsih Dəccal kimi mahir saxtakardır. Qiyamının başlanğıcında Süfyaninin böyük bir ordusu və çoxlu dəstəkçisi olacaq. İnsanlar onun saxta çıxışları ilə onu dəstəkləyərək aldadılmış olacaqlar. Kral Abdullah'ın və Yordaniyanın ictimai imici artıq bu məqsədlə pərdələnib. Bu xalq Orta Şərqdə mülayimləşdirən bir güc, qeyri-sabit bir bölgənin mərkəzində stabillik vahəsi kimi görünür. Kral Abdullah sülhdən danışır, lakin Süfyani sülh yaratmaq marağında deyil. O, nəyin bahasına olursa olsun, intiqam üçün qalxacaq.
O deyəcək, Rəbbim, cəhənnəmə getmək bahasına olsa da intiqam alacaq.